Vətən sərhəddən başlayır və buna görə də ölkə hüdudlarına daxil olunan andan etibarən sərhəd nəzarəti başlayır. Hava gəmisi hava limanına eniş etdikdən sonra sərnişinlər sərhəd rejim zonasına daxil olur. Bundan sonra sərnişinlər fərdi qaydada xidməti kabinlərinə yaxınlaşır, özlərinə məxsus sənədləri təqdim edir. Sərhəd nəzarəti tərəfindən sənədlərin etibarlılığı, həmin şəxsə aid olması yoxlanılır və bundan sonra rəsmiləşdirilərək gedişmələrə yol vermədən dövlət sərhədindən buraxılır. Dövlətçiliyin mühüm atributlarından sayılan sərhədimizin öz vətəndaşlarımız tərəfindən qorunması müstəqilliyimizin əsas amillərindəndir. Milli sərhəd mühafizəsini yaşadan və inkişaf etdirən dövlət sərhəd xidməti də keçmişinə ehtiramla, gələcəyinə inam hissi ilə yanaşır, bugünündən qürur duyur. Sərhədçilərimiz hal-hazırda işğaldan azad edilən ərazilərdə Azərbaycan-Ermənistan sərhədində qoruyur. Bu sərhəddə bərpa edilib və sərhəd boyunca bütün lazımı infrastruktur işləri aparılır, bütün texnika səfərbər edilib və bu sərhədin uzunluğu 500 kilometrə yaxındır. Biz vətən müharibəsində qələbə qazanaraq bu sərhədi də tam bərpa etdik. Sərhədlərin mühafizəsi təhlükəsizliyin, suverenliyin, ərazi bütövlüyünün təmin edilməsi məqsədi ilə həm sərhəd dövlətlərlə əməkdaşlıq və sərhəd mübahisələrinin sülh yolu ilə həll edilməsi prinsipləri əsasında həyata keçirilən xidməti fəaliyyətdir. Geniş maddi baza, müasir texniki vasitələr və peşəkar kontingentə malik hərbi birləşmələrlə beynəlxalq terrorçuluğa, qeyri-legal miqrasiyaya, narkotik vasitələrin qanunsuz dövriyyəsinə, qaçaqmalçılığa, kütləvi qırğın silahlarının və onların komponentlərinin yayılmasına qarşı mübarizə aparan, eləcə də Xəzər dənizində karbohidrogen ehtiyatlarının hasilatının, ixrac neft-qaz infrastrukturunun uğurla mühafizəsini həyata keçirən Dövlət Sərhəd Xidmətinin təməlini Sərhəd Mühafizə Qüvvələri təşkil edir. Sərhəd pozularsa, minlərlə insan onun uğrunda şəhid olmağa and içər. Sərhədlərimizin mühafizəsini şəxsi heyət, silah və texnika, xidməti at və itlərdən, gecə görmə və gündüz görmə cihazlarından, həmçinin müasir texniki vasitələrdən istifadə edərək gecə və gündüz fasiləsiz həyata keçiririk. Buna görə də bugün istər ən yüksək zirvədə, istərsə dənizin ən dərinliyində Azərbaycan bayrağı dalğalanır. Sərhədlərin mühafizəsi yalnız qurudan deyil, dənizdən də həyata keçirilir. Xəzərin ölkəmizə mənsub ərazilərində sərhədçilərimiz xüsusi əməliyyatları icra edirlər. Biz neft-qaz çıxarma rayonlarının sualtı təxribatına qarşı müdafiə və mühafizəsini təmin edirik. Proses Mi-17 tipli helikopterlər, iti sürətli amfibiya katerləri, sualtı qayıqlar, dalğız ləvazimatları, xüsusi əməliyyatlar üçün qapalı və yarım qapalı avadanlıqlar APS avtomatı və SPP tapançası ilə icra olunur. Sərhədlərimizi göz bəbəyi kimi qoruyanlar üçün hava şəraitinin də fərqi yoxdur. Hidrometeoroloji proqnozdan asılı olmayaraq hər zaman vətənin keşiyindədirlər. Sahil mühafizəsi qarşıya qoyulan tapşırıqları müasir radionavigasiya və raket artilleriya qurğuları ilə təchiz edilən müasir gəmilərlə təmin edilib. Həmçinin hazırda olduğumuz gəmi raket əleyhinə müdafiə kompleksi, sual təxribat qüvvə və vasitələrinin aşkar olunması üçün hidroakustik qurğu, iti sürətli qayıqlar, güclü enerji qurğuları və digər müasir texnika avadanlıqlarla təchiz edilib. Biz ölkə sərhədlərimizin dənizdən toxunulmazlığını şərəflə təmin etməyə daim hazırıq. Təyyarə əsgərləsinin qarşısına qoyulan tapşırıq düşmənin hava hücumuna müdafiə vasitələrinin yerinin aşkar edilməsi və ya əvvəlcədən seçilmiş hədəfləri şığıyaraq məhv etməsi idi. Tapşırığa əsasən ekipajlar qalxış yerinə yetirdikdən sonra tərk etmə nöqtəsinə uçuş yerinə yetirir. Tərk etmə yerinə yaxınlaşdıqda təyyarəni avtopilot rejiminə çevirərək düşmə mövqələri istiqamətində istiqamətləndirir. Dövlət Sərhəd Xidmətinin Hermes və Qırğı tipli kəşfiyyat pilotsuz uçuş aparatlarının, eyni zamanda Harov və Quzğun tipli zərbənici pilotsuz uçuş aparatlarının qarşılıqlı olaraq peşəkar tətbiqi nəticəsində düşmənin əsas strateji əhəmiyyətli hədəfləri, o cümlədən Toçko-U, Elbrus operativ taktiki raket sistemləri, S-300, ASA, TOR, KRUG, KUB, Zenit raket kompleksləri,
radioelektron mübarizə stansiyaları, tankları, piyada döyüş maşınları və digər texnikaları, komanda idarə etmə məntəqələri, ümumilikdə 290 sayda düşmən hədəfi, xeyli sayda canlı qüvvəsi məhv edildi. Hərbi əməliyyatlar səmada başladı. İlk anlarından etibarən Dövlət Sərhəd Xidmətinin aviasiyası çox əhəmiyyətli və effektli şəkildə döyüşlərə qoşulmuşdur. MiO-7-1B helikopterləri vətən müharibəsində bir çox vacib tapşırıqlar icra etmişdir. Helikopterlərimiz yaralıların təxliyəsi, hərbi yüklərin və canlı qüvvənin daşınması kimi vacib tapşırıqların öhdəsindən uğurla gəlmişdir. Dövlət Sərhəd Xidmətinin aviasiyasının döyüşlərdəki taktikası indi də bir çox aparıcı orduların hərbi strateji araşdırma mərkəzlərində öyrənilir. Dövlətin varlığını təyin edən nöqtələrin başlanğıcı. Bütün bunların təməlində isə dövlət sərhədlərimizin mühafizəsinə ən yüksək səviyyədə verilən önəm durur. 103 ildir bu missiya uğurla icra edir. Bayramınız mübarək, əziz sərhədçilər. Nuray Mustafa, Elbrus Mustafa.